Mən İlham Əliyevdən xahiş edirəm. Mehriban Əliyevdən xahiş edirəm. Mənim 76 yaşım var. Mənim oğlumu öldürüblər. Baxmırlar, mənim deməyimə baxan yoxdur. Kanalımıza Ağsu rayon sakini Rüqiyə Zeynalova müraciət edərək deyir ki, onun oğlu Feyri Zeynalov 20 ildən artıqdır ki, öldürülüb və indiyənədək cinayət işi dəqiq araşdırılmayıb və cinayətkarlar isə cəzasız qalıb. Əlavə edir ki, Ağsu rayon prokuroru və polis rəisi obyektiv yanaşmır işə və onu bu məsələ ilə bağlı qəbul belə etmirlər. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə və birinci vitse-prezident Mehriban Əliyevəyə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən İlham Əliyevdən xahiş edirəm. Mehriban Əliyevdən xahiş edirəm. Mənim 76 yaşım var. Mənim oğlumu öldürüblər. Heç baxmırlar, mənim deməyimə baxan yoxdur. Bu işə baxmayan Ağsu rayon prokurorluğu, rəisi mənim işimə baxmır, düz gün baxmır, heç məni dindirmir. Yox, yox, qabul eləməyibdir məni. Mən deyirəm ki, mənim oğlumun ölümü, heç olmasa ölümü tapılsın. Bilim ki, mənim oğlumun ölümü tapıldı. Ona görə mən xahiş edirəm sizdən ki, mənim oğlumun ölümü tapılmasına köməkli gedəsiniz.